Əziz dostlar, çox hörmətli bugünkü tədbir iştirakçıları. Bugün hamımızın Rafael Qurbanoğlu evinə yığışmamızın tək bir səbəbi var. Qazağımızın təbliğ istedadlı gözəl şair oğlu Rafael Qurbanoğlu'nun hələ deyilməmiş sözüm var adlı ikinci kitabının təqdimatına yığışmışıq. Hər birinizi salamlayıram, hər birinizə xoş gəldin deyirəm. Və hər birinizi mən hiss edirəm ki, çox açıq ürəklə, qəlblə bu məclisdə iştirak edirsiniz. Hətta bizim Bakıdan belə, Tovuzdan belə, Aksafadan belə, Qazaxdan belə, Çaylı kəndindən belə bu təqdimatı öz ürəyi bilib, bu günləri bu tədbirdə hamıya iştirak edir. İcazənizlə bugünkü təqdimat iştirakçılarını bir-bir sizə təqdim edeyim. Bizim Bakıdan gələn uzaq yolu yaxın eləyən çox hörmətli Rauf İlyasoğlu müəllim bu günləri bizimlə bir yerdədir. O çoxdan gəlmək istəyirdi Qazağa, Çaylıya, Rafael müəllimin kitablarının təqdimatına. Allahın böyüyünə şükür ki, bu günləri özü həmən təqdimatda iştirak edir. Rafael İlyasoğlu Həkkəri Qəzisinin baş redaktorudur. Şair, publisist, araşdırmacı, gözəl yazarımızdır, şairimizdir. Rauf müəllim, sizə bir daha xoş gəldin deyirik. Siz Qazağa, Şair kəndinə xoş gəlibsiniz, səfa gətiribsiniz. Onun yanında eləşən Aydın Qəlyanoğlu, çayımızın Ağsaqqal oğlu, Mərhəmətli oğlu, Xeyirxah oğlu Aydın müəllim bu günləri bizlə bir yerdədir. Hansı ki, Rauf müəllimlə Rafael müəllimi tanış eləyən, bu tanası quran ilk insan bax Aydın müəllim. Onun yanında eləşən Bayram Aşıqlı, elə mən özüm də onu çoxdan görmək istəyirdim. Şükürlər olsun ki, bu günləri bizim bu təqdimatdadır, xoş gəlibsiniz. Bilal Qoca, Qazaq poeziyasının ağsaqqalı, çox hörmətli bir gözəl insan, mərhəmətli, səxavətli insan. Yaşının çox olmana baxmayaraq, bu təqdimatın keçirilməsində həmişə mənim yanımda olan, bana dəstək olan şair Bilal Qoca. Onun ağır yanında əyləşən, ağır sözünü başqa şey yoxmu, ağır sözü varsa deməli bura Qazaqdır. Aşıq Camoy. Qazaq aşığının ağsaqqalı, gör ha, iki ağsaqqal yanaşı oturubdur. Aşıq Camoy, xoş gəlibsən. Yanında əyləşən, Bakıdan, bizim Gədəbəyimizdən gələn Aşıq Ceyhun Qurbansoy. Aşıq, xoş gəlibsən. Sağ olun, təşəkkür ederim. Onun yanında əyləşən bizim gözəl müxbirimiz, fəal yazarımız Elnur Quliyev bu günləri yenə həmişə olduğu kimi bizlə bir yerdədir, bizə dəstəkdir. Və çox gözəl ki, onun yanında onun yaxın dostu, hamımızın dostumuz, Qazağımızın ustad aşığı Aşıq Samir Cəlaloğlu. Çox xoş gəlib, səfa gətirib. Məhərrəm müəllim bu evin sahibidir. Çox ona bəri başdan deyim ki, çox sağ olsun ki, həmişə bu tədbirlərdə gözəl stol açıqdır, gözəl işlərini təşkil edibdir. Çox sağ olun. Onun yanında da çayımızın gözəl oğlanlarından biridir, bu evin yaxın qohumlarındandır. Qarasoğlu, çox gözəl. Həkim dediyi oydu bu. Həkim, həkim qardaş, xoş gəlirsən. Sənin hələ yərin. Xoş gəlirsin. Aydın müəllimi o qədər təqdim eləməyə ehtiyac yoxdur, o da Qazaxlımızdır, çaylımızdır. Demək ki, Bakıda yaşayır. Azərtürk İnformasiya, deməli, saytinin, Azərtürk İnformasiya saytinin rəhbəridir. Aydın müəllim, xoş gəlibsiniz. Onun yanında eləşən cavan aşımızı ayrıca təqdim eləmək istəyirəm. Aşıq Ali Qazaxlı. Əgər də burada aşıq Ali, bir hamı səni görsün. Alqışlar gəlsin, bir aşıq Ali gəlsin. Uşaqdır, gəncdir, bunun gələcəyi qabaqdadır. Belə gözəl aşıqlarla sən nə qədər birgə olsan, sənin gələcəyin burada da gözəl olur. Onun yanında eləşən bizim gözəl şairəmiz Şərqiyə Qazaxlı bu günləri çox xoşdur ki, bizlə bir yerdədir. Şərqiyə xanım, xoş gəlibsiniz. Onun yanında eləşən bizim hamımızın sevimli müğənnimiz, şairəmiz Ziba xanımı xoş gəldin deyirəm. Qızımla gəlibdir, xoş gəlibsiniz, səfa gətirsiniz. Rafael müəllimin yanında eləşən Ağsaqqal şairimiz, şair Səday Qazaxlı da bu günləri bizlə də çox xoşdur, görmək istəyirdim. O gün bu günləri bizə nəsib oldu. Bu baş tutub və inşallah yaxşı olacaqdır. Reglamentə hamımız əməl eləyək, qoy belə deyək, çox danışmayaq. Şairdən danışaq, onun poeziyasından danışaq, yaradıcılığından danışaq.
aşklarımız da Rafael Qurbanoğlu'nun gözəl şeirlərindən oxusun, bizi peyriyab eləsin. Rafael Qurbanoğlu haqqında bir kəlmə deyim, sözü verəcəm ondan sonra buradakı tərcüman iştirakçılarına. Rafael Qurbanoğlu hamımıza məlumdur ki, Allahdan gələn, xalqdan gələn, Tanrıdan gələn Qazağımızın, Azərbaycanımızın şair oğullarından biridir. Çünki Rafael Qurbanoğlu orta təhsil almayıb, başqa bir təhsili də yoxdur. Hərfləri uşaqların, yanında olan uşaqların köməkliyi ilə özü Allahın verdiyi ilə öyrənib və başlayıb şeirlər yazmağa. Demək, bir məqamı deyim ki, Rafael Qurbanoğlu çox şahəlidir, çox rəngarəngdir, çox zəngindir. Qoşmalardan tutmuş, aşıq poeziyası xüsusilə güclüdür Rafael müəllimin yaradıcılığında. Qoşmaları, divaniləri, təzinistləri, sonra değişmələri, yeganə şairdir ki, Rafael Qurbanoğlu'nun bəlkə mən deyərəm, onlarla, yüzlərlə değişmələri var. Çünki bütün şairlər, bütün aşıqlar, söz adamları o qədər bunun değişmələri şirindir ki, hamı bundan cəhd edir ki, bundan bir değişsin, buna bir və yaxud da Rafael müəllimdən gələn bir sözə bir cavab verməyə çalışsın və şükürlər olsun ki, mən deyərdim ki, bunun değişmələrini yığsa bir kitab halında, ayrıca bir kitab da çıxartmaq olar. Və yekunda bu kitabların əşya gəlməsində dönə-dönə yenə bir də təkrar eləmək istəyirəm ki, Rauf müəllim sağ olsun ki, Rauf İlyasoğlu, mənim qibləgahım Qazaqdır, bir də hələ deyilməmiş sözüm var, kitabını təmannasız olaraq, sağ olsun, böyük mərhəmət, səxavət göstərərək, təmannasız olaraq, baxmayaraq ki, özünün maddi imkanları zəifdir, amma ürəyi zəngindir. Bu günləri bu kitablar böyüklər. İndi gələk şair Rafael Qurbanoğlu'nun poeziyasına. Bir bənd şeir deyəcəm, orada çox şeylər var. Deyir ki, gözəl, bilirsən mi sənin həsrətin? Az qalıb qəlbimi, ay üzə. Bir miskin aşirəm, incitmə məni. Qoy baxım doyunca, ay üzə. Məcnun xəyallarım budağı gəzər, dağlar yaşıl geyər, budağı gəzər. Bağbanda adətdir, budağı gəzər, istər nübarından, ay üzə. Rafael ağlım üçün dərindir, tələsmə vaxtında narı dərindir. Yaman saldın, eşq gölünə dərindir, qalmışam dəryada, ay üzə. İndi baxın, birinci şeirə baxın. Gözələ, təsvir, gözəlliyə, tərənnüm, ikinci şeirində. Məzrun təkşif çöllərə, məzrun xəyallıdır. Baxın, eşqin böyünə baxın. Və yekunda Rafael ağlım üçün dərindir. Amma eşq gölündə üzməyi bacarır. Çünki bunun şeirləri xalqdandır, Tanrıdandır. Eşq olsun. Beləliklə, böyük məmnuniyyətlə sözü bizim poeziyamızın ağsaqqalı Bilal Qocuya verirəm. Buyur Bilal müəllim. Böyük məmnuniyyətlə sözü bizim poeziyamızın ağsaqqalı Bilal Qocuya verirəm. Buyur Bilal müəllim. Mənim üçün Rafael Qurbanoğlu o Tofik Dadaşov ona bənzəyir. Yəni, o duyum gəlir, əlini tutmaqla mən izləmədə. Ben onun siyasını görmüşəm. Ellərin ürəyi kövrəkləşəndə dolu gözlərini yaşıman olsam, bir sərxoş ölümün əlindən düşüb, nə zaman qırılan şaşıman olsam, şair yeni yeni sözler olacak, kainat oldukça şehir olacak. Nasıl olsa, bizde güzel zatlar var. Yürekle dağ şehrini kısıyla. Sağ ol, sağ ol canım, sağ ol. Sağ ol. Sağ ol. İndi isə böyük məmnuniyyətlə sözü bizim qonağımız, əslində qonaq deyil, bizim çox hörmətli Rauf İlyasoğlu'na verirəm. Buyur Rauf İlyasoğlu. Çox sağ olun, var olun, əziz hörmətli qonaqlar, gözəl Qazaq elinin söz sənət vurğunları, söz xiridarları, mən hər birinizi salamlayıram, bu çaylı cəmaatını salamlayıram, başda Rafael olmaqla, Rayət müəllimə öz təşəkkürümü bildirirəm ki, bu məclisi belə bir gözəl formada idarə edir. Məni bayaq dediyi kimi Rafael qardaşla tanış eləyən
bizim İraq Azərbaycan Mədəni Əlaqələr Cəmiyyətinin fəal üzvü Aydın Qalyanoğlu tanış elədi. Biz onda Türkiyəyə gedirdik. Dedi, belə bir şair var, onun şeirlərin qəzetdə verir. Baxdım ki, bunun necə gözəl şeirləri var. Heç ona redaksiya eləmədən birbaşa qəzetdə vermişəm, bir 10 il bundan qabaq. Belə, ondan dost oldu. Sonra elə oldu ki, mən təklif elədim ki, danışıram telefonla ki, sənin bəlkə kitabını çıxardaq. Doğrudan da o qədər abırlı, belə həyalı bir insandır ki, utanır bu şeir deməyə, deyir, mən nə təbir dedim, yox, çıxardacaq o kitabını. Və onun belə bir kitabını buraxdım, mənim qibləgahım Qazaxdır. Özə bu başlığı da özü verib, dedi ki, mən belə gör, bu Qazağa necə bir vurğundursa, mən xahiş edərdim ki, onun şeirlərini hər biriniz oxuyun. Çünki həm mükəmməl, onun bir dənə şeirinə artıyasi söz demək olmaz. Yəni kimsə xilaf bildirməz. Və onun Qazaxdanam mən belə şeirində yazır ki, məndən haralısan soruşan dostum, şairlər diryarı Qazaxdanam mən, nəğmələr qoşmuşam gözəl yurduma, damcılı deyiləm bulaqdanam mən. Vurğunu yad edən göyəzənim var, süsənli, sümbüllü bir düzənim var, toylarda sona tək bax, süzənim var, nəğmələr oxuyan bulaqdanam mən. Gündüzü günəşli, gecəsi aylı, cənnət misallısan, ay ana çaylı. Sən görmək istəsən şair Rafaylı, Qazağa sökəkli oymaqdanam mən. Mən bunu qısa deyirəm. Bu kitabdan sonra baxdım ki, bu elə bir Facebookda döşüyür. Ki, dayan burada. Dedim, bəlkə ikinci kitabı da buraxdıraq. Dedi, var. Bir də gördüm, bir gündə 5 dənə, 6 dənə, biraz da internetdən, oradan, buradan tapıram. Çoxsu da videolarda da, biraz çətin də olmuyor. İndi Ziba xanım yaxşı bilir. Və bunun, baxdım ki, bunun nə qədər dəyişmələri var. Və sonradan mən Rafailin yeni bir istedadını kəşf elədim. O, eyni zamanda, bax, indi burada baxın, Nərtaxta üzərində, yəni spişka çöplərindən, Nərtaxtanı bax belə yığıb, əl işlərini yığıb, maşın düzəldib, məscid düzəldib, çoxsu ona pay verib. Təsəvvür elə ki, bir dənə bu Nərtaxtanı düzəltmək, bəlkə də bir 5 ay, 6 ay şəkildə hər spişka çöpündən onu düzəltmək, bu da onun bir növbəti, bir fitri istidadıdır. Bunu da burada yerləşdirdi ki, qoy gələcək nəsil bilsin ki, burada belə bir Rafail var. Allah sizə can sağlığı versin. Nə qədər ki biz yaşayırıq, yaz, yarat, növbəti kitablarını da çıxartmaq ümidi ilə. Və burada Bilal müəllimə də təşəkkür edirəm. Hayat müəllimə də çox sağ ol deyirəm ki, belə bir gözəl bir məclisi idarə edib. Sağ olun, hər birinizə var olsun. Aşıq Cano da çox sağ olsun ki, keçən dəfə də mənə gözəl sözlər dedi. Borcumuzdur. Sağ olun, var olun. Hər birinizə təşəkkür edirəm. Elnur müəllim, sağ olun. Sizin də burada ön sözünüz var. Sonra Rafail qardaşımızın elə təhlili yazı yazıbdır ki, elə onun ön söz əvəzi vermişəm. Bu kitabda yəqin ki, oxuyarsınız. Hər birinizə təşəkkür edirəm, sağ olun, var olun. Rahim müəllim, çox sağ olun. İndi isə sözü Qazaq aşığının ağsaqqalı Aşıq Camoya verirəm. Buyur. Mən ən birincisi İrayət müəllim, sizə təşəkkür edirəm. Cığır mənim olsun, yol sənin olsun. Ot qarışıq yola gülü çiçəyi, çiçək mənim olsun, gül sənin olsun. Sökənə bir daşa dumanda səndə, sağ əlim qələmdə, sol əlim səndə. Saçlarım dolaşıb tel ökəşəndə, şana mənim olsun, tel sənin. Sağ olun. Bu gözəl çıxışdan sonra sözü böyük məmnuniyyətlə bizim bugünkü təqdimatda məclisdə bizim qoy belə deyək, ağsaqqal şairimiz, şair Saday Qazaxlı da bu günləri bizi yerdədir, nə xoşdur, çoxdan görüşmək istəyirdim. Sözü verirəm şair Saday Qazaxlıya. Saday müəllim, buyurun. Ərlərim, yəni hamısı ürəyim, canım, ciyərim. Qazax mənim yerimdir, Qazax mənim obamdır. Şair dostumuz var, Qəzənfər Məsimoğlu. Sadəcə olaraq onunla bir istat gətirmək istəyirəm. Deyir, hər yerdə analar oğul qızda olur. Qazaxda analar şair doğurlar. Deyir, məndən şeir, sənət xəbər alan dost. Şeir də, sənət də, gəl Qazaxdadır. Vaqiflə vurğunu xəbər alan dost, axtarma uzadı, gəl Qazaxdadır. Göyəzən dağından seyr elə bizi,
Cənnətdir hər qarış torpağı, düzü, kərəmlə israfıl ağanınızı axtarma onları, gəl Qazaxdadır. Avey dağı bir tarixdir əzəldən, yadigardır babaların izindən damla-damla yaş axıdan gözündən damcılı bulağı, gəl Qazaxdadır. Hər daşında neçə tarix izi var, ədalət, kərəm tək yanar, sızıldar, əhd ilqarında bütöv oğulları axtarmaq istəsən, gəl Qazaxdadır. Mən demirəm çox axtarı varayım, nə arana, nə də dağa çıxmayın. Bu qısa misranı yazan sadayın axtarsan sorağı gəl Qazaxdadır. Sağ ol. Allah canınızda sən sağlığı versin. Qanı gözəlləmə, gəl tərifi az eyləmə, gəh zilaqa, gəh dəbəmə. Xoş ovqata köhlən sazım, dillən, ala sazım. Söz Aşıq Ceyhun Qurbansoyundur. Buyur. Danışmaq düşməz. Rafael Qurbanoğlunu bu gözəl kitabının təqdimatı günündə təbrik edirəm. İnşallah arzu edirəm ki, davamlı olsun. Bizlər də bax bu sənət yoldaşlarımla, ustad aşığımızla onun gözəl günlərində iştirak ediyor inşallah. Allah can sağlığı versin və gözəl şairimizdən bir gözəl sözü dastanı havası üstündə səsləndirmək istəyirəm.
təşəkkür edirəm. Bir daha gözəl şairimizə can sağlığı arzulayıram. Sağ olun. Havasından sonra mən istəyirəm böyük məmuriyyətlə sözü şairə xanımlarımıza verəm. Buyursun şairə Şərqiyə Qazaqlı. Təşəkkür edirəm, Rayət müəllim. Allah sizi var eləsin, bu gözəl məclisi yaratdığınız üçün, bu gözəl məclisin rəhbəri olduğunuz üçün, bax belə gözəl qonaqlarınızı dəvət etdiyiniz üçün sizə ürəkdən təşəkkür edirəm. Çox şadam ki, mən də bugünkü günü bu gözəl dostlarla, şair dostlarla və qələm dostlarla bir süfrədə əyləşmişəm. Əvvəl hamınızı salamlayıram mənim əziz, dəyərli dostlarım. Hamınız xoş gəlibsiniz Qazaq yerinə, Çaylı kəndinə. Biz bugün Rafael Əhmədovun ocağına yığılmışıq. Rafael Əhmədov çox gözəl, qəlbləri təmiz, ürəyi təmiz, gözəl bir Əhmədov insandır. Onun şeirləri, sözləri dəyərli, insanları, oxucuları feziyyab edir. Həmçinin də məni. Mən Rafael Əhmədovun bütün şeirlərini izləyirəm. Rafael Əhmədov şeirlərini tək şeirlərindən yox, o həm də fikri istedadınla el içində tanınır. Onun gözəl əl işləri, elə bir əl işlər var ki, hər biri muzeyə, hər bir sərgilərdə qoyulmalıdır. Biz Rafael Əhmədova dostlar, sözdə yox, əməldə kömək eləməyi, arxa durmağı daha münasib olar. Bu yerdə mən Rafael müəllimin bir şeirini bir bənddə olsa deməyi özümə borc bilirəm. Bir mənalı söz tapmıram, bilmirəm nə haldan yazım. Karvan gedir çatamıram, o yorulan yoldan yazım. Nə olsun ki sözlər çoxdur, sözün mənə meyli yoxdur. Sular kimi gəlib axdı, bir duyğusuz qəlbdən yazım. Çox sağ olun, var olun. Bu gözəl çıxışdan sonra mən istəyirəm sözü böyük məmuriyyətlə bizim bu təqdimatın aksaqqalı Aydın müəllimə. Aydın müəllim, bir aksaqqal söz ehtiyacımız var, buyurun. Elə mənim özüm də xoş gəlmişəm. O vaxtı Rafael'lə bir toy məclisində gələk. Beni söhbət elədik, dedi mən eləsəm. Rauf müəllim mənim sözümə xəz eləmədi, çalışdı, düzəltdi. Bir 10 dənə də qəzet gətirmiş. Sağ ol dedim, mən onda yazma çıxırdım. Neyse, dedim doğru, nə qədər başarırsan yəni. Bu kişiyə həvəs oldu. Bu balaca şair, böyük şair. Nə olaydı bu orta məktəbdə, axıra kimi oxuyurdu. Gör hələ o havada artıq olsaydı, gör nələr yazardı, nələr yaradardı. Aksaqqal şairi Cavanşir Rüstəm bu günləri bizlə canlı yayında istəyir ürək sözlərini desin. Rafael Qurbanoğlu'nun bu kitabının təqdimatında. Salam. Cavanşir müəllim buyur. Ben de sizin her birinizi salamlayıram. Allah'tan her birinize can sağlığı arzulayıram da değerli şairimiz, elimizin obamızın değerli şairi Rafael Əhmədoğlu bu xoş o kitabının çıxması münasibətindən də təbrik edirəm. Burada salamlayıram, səni sevib yaradıcılığa dəyərli hizmet verib gələnlərimizə qudaq dolu salamlayıb, kosalardan qudaq dolu salam göndərirəm. Hər birinin qədəmi mübarək olsun. Bu gözəl, yəni sözün işığına yığışdıqdır hər biri. Sözün işığına yığışan, sözü sevən insanlardır. Kim ki sözü sevir, Allah da onları sevir. Hər birinizə huzurlu bir can sağlığı arzulayıram. Bana görə sualınız, sözümüz nədirsə də eşidirəm sizi. Çox sağ ol Cavanşir müəllim. Allah sizləri var eləsin. Müəllim buyurun.
Sağlık sezonu. Balıq sezonu. Öpürəm hər birinizi. Doğrudan da bax bu məclisə bax öz adımdan deyirəm. Bu məclisin bax bu axarına alqışlayıram. Amma heç vaxt unutmayaq ki, bəx şair qəşəng dedik. Deyəni, onu yayımı var. Bugün bax bu qardaşların hesabına biz buradayıq. Doğrudan deyirəm. Yəni, bu elə belə söz deyil. Saday şeir dedi. Mən çox istəyərdim Saday oraya bir bənd də artır. Hətta ikisini artır. Bu kişinin de adını o bənddə elə gələcək kitablarında da onu verərsən. İnşallah. İnşallah. Uğurlar diləyirəm məzun. Yəni ilk dəfə də məsələn o ayrı cür çıxmasın. Saday Qazaxlı dedi ki, mənim bir dostum var. Bəs plan Rafael dedi, mənim də dostum da var. Dedi onun antologiyada bir şeylərini verək. Bax mən məsələn bax o antologiya kitabın onun səhvkarı da Saday oldu, onu çıxardı. Sənə uğurlar diləyirəm. Səni sevənlərə can sağlığı. Bax bu sevilmişik ki bura gəlmiş. Ürəyimiz istəyib gəlmiş. Eşq olsun. Sağ olun. Uğurlar. Oldu, çox sağ olun, bayram müəllim, çox sağ olun. Oradan buraya əziyyət çəkib gəlirsiniz. Çox sağ olun, Rafael ki bu kitabını çıxardı, əziyyət çəkirsiniz, minnətdarım hər birinizə. Allah sizin canınızı sağ eləsin ki, belə bir xeyirxar iş görürsün. Allah canınızı sağ eləsin. Hər biriniz xoş görürsünüz. Allah var eləsin sizləri ki, bax belə yığmışsınız mənimdə. Canınız sağ olsun. Şadlıqlara, toylara gəlin. Aşıq bir dəqiqə. Deyir el havası göşə gülür. Təzris dilbər qızıl gülür. Ay hasratdadır göşə gülür. Haray çəkib səsdən sazım. Dinlə bana sazım. Buyursun aşıralı görək.
olsun, eşq olsun. İndi uzaq yolu yaxın eləyən, həmişə bizim çağırışımıza hamıdan tez gələn sözü Azər Türk İnformasiya Agentliyi saytının rəhbəri. Əvvəla Rayət müəllim gözəl tədbirə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Bir kəlmə çox uzun reqlam etmənizə uzun danışmaq istəmirəm. Valla oxuyub müəllim olmaq olar, oxuyub mühəndis olmaq olar, oxuyub şair olmaq olmaz. Şair doğulmalıdır. Bir də adam olmaq. O yüzden şair doğulmalıdır. Şair ruhen qəlbə doğulmalı olan oxumağına mümkün olan bir şey deyil. Şimdi bizim bu Rafael kardeşimiz, Rafael Qubanoğlu şair doğurubdu, anladım. Bunun vaxtaşı indi Rauf müəllimin şəriyətində, bizim saytdə Rafael müəllimin şeirlər dərz olunur və baxıram ki, dinləyicilərimiz tərəfindən böyük fəxrlə oxunur və tez-tez onun haqqında məlumatlar istəyirlər, təbii ki, məlumat da veririk. Mən belə bir tədbir üçün Rafael müəllimin ikinci şeiri kitabıdır və hər ikisində mən təşəkkür edirəm ki, Rauf müəllim təmənnasız saf elətdir, məni qıblagahım qazaqdır və bir də hələ deyir mənim sözüm var mənim. Və düzdür, hələ deyir mənim sözü çoxdur. Bu 3-cü olacaq, 4-cü olacaq, davada olacaq və bu kitabda Rayət müəllimə öz təşəkkürümü bildirirəm. Ümumiyyətlə, bu kitabın ərsəyə gəlməyində kimin əməyi var, hamı təşəkkürümü bildirirəm. Rauf müəllim başda olmaqla. Rauf müəllim adı birinci çəkdik. Yenə deyirəm ki, Rauf müəllim, sizə təşəkkür edirəm. Siz insanın 60 belki de eşitmenler de eşitirdiniz. Onsuz tanıyan var idi ama tanımayanlar da eşitirdi. Çok sağ olun, size minnettarım. Rafa kardeşler okurlar arzuluyla. Sen devam ele, yaz, yarat, ele. Dincelmeye koymuşsan, oturursan bir ikinden kim mezun olduğunu götürür. Allah size devam eder. Sağ olun. Aydın müəllimə sizə təşəkkür edirəm. Mənim adımı çoxallandırdınız. Amma mən Rafael qardaşa cansağlığı verirəm. Onu ruhlandıran. Bax, bunun dostlarıdır. Eyni zamanda mən Rafaelin o qardaşı Məhərrəmə mən öz təşəkkürümü bildirirəm ki, o həmişə bu qardaşa qayğı göstərib, onun hər nazı ilə oynuyor. O qardaşına da təşəkkür edirəm. Sağ olun, bizim də borcumuz belə yeni istedadları üzə çıxartmaqdır. Sağ olun, var olun. Buyurun. Adil müəllim, çox sağ olun. Bu gözəl çıxışdan sonra mən istəyirəm. Deyir ki, Cəlildə dağları gəz, boşalaşsın Abbas Güllər. Aya, Koroğlu'da düşməni əz. Bu lafçını köhlən sazım, dillər ana sazım. Bizim Koroğlu aşağımız, Rabi Cəmaloğlu. Mən istəyirəm ki, bugünkü gündə Rafael bəyin də bir gözəl şeirini burada yoldaşlar hamısı oxudular. 2 aşığımız oxudu. Mən də istəyirəm ki, sözlə bir ruhani üstündə səsləndirəm. Rafael bəy, Allah sizə can sağlığı versin. Sizi bugünkü kitab təqdimatınızın günü münasibətindən bir daha mən də hamılıqla, hamı kimi ürəkdən təbrik edirəm. Sizə həmişə xoş günlər arzulayıram, böyük yaradıcılıq arzulayıram. Və bütün qonaqları da təbii ki salamlayıram, əziyyət çəkib gələnlərin Allah canını sağ eləsin. Qoy bu qapıda, bu ocaqda, bu ünvanda həmişə belə gözəl günlər olsun, yaxşı günlər olsun. Gün o gün olsun ki inşallah növbəti tədbirinizi geniş ştablı, böyük salonda qeyd edək inşallah. Allah hocanızı şen eləsin və əziyyəti olan insanların hər birinə də bir daha öz təşəkkürümü bildirəm.
torpağa, daşına yazdım. İlhamım güc aldı ucalığıyla, qocalmış dağların yaşına yazdım. Qocalmış dağların yaşına yazdım. Nilparlı bulaqdan birazca bəri mənə tanış gəldi bu ocaq yeri. Burada bir gözələ dedim şeiri, qara gözlərinə, qaşına yazdım. Burada bir gözələ dedim şeiri, qara gözlərinə, şair, qaşına yazdım. Ətrafa göy otlar salmışdı halı. Atmışdı günlərin sarısı alı. Dedim gel unutma, dedim gel unutma, gel Rafail'i. Unuttun sen beni, boşuna yazdım. Unuttun sen beni, boşuna yazdım. Hara farqağa, o gözler sarı unutsa da narahat olma, biz unutmamışız. Tebrik ederim, tebrik ederim. Çok sağ olun, var olun. Allah sizlere can sağlığı versin. Allah'ımızı mən nəzərə tuturam. İndi də sözü böyük məmuriyyətlə mən bizim qazağımızın gözəl oğlu, mərd oğlu, insan oğlu yazıları ilə bütün şəbəkələri gündəm eləyən, xalq sözünü deyə bilən bizim gözəl müxbirimiz Elnur Quliyevə verirəm. Elnur müəllim buyurun. Məclisdə əyləşən, dəvət edən bütün qonaqları salamlayırlar. Evlərinə xoş gəldiniz deyirəm. Və o cümlədən dəyərli dostumuz, şairimizi ürəkdən təbrik edirəm. Bunun ikinci dəfədir bayaqlayır. İkinci kitabı təqdimatını edir. Şair sizə həyatda uzun ömür, möhkəm can sağlıqlar, var olasan. Və o cümlədən bugünkü günün bu kitabların ərsəyə gəlməsində əməyi, böyük zəhməti olan dəyərli qardaşımızı, Həkər qəzetinin baş redaktoru şair Rauf Yətoğlu xoş gəlir, əvvəlcə onu deyim, bizim Qazaq yerlər, Qazaq Türklər, var olun. Çox sağ olun ki, bizim bax bu gözəl qardaşımıza dəstək oldunuz, zəhmətinizi halal edin. Allah sizi dostluqdan, qardaşlıqdan əksik eləməsin, var olun, minnətlər. Və o cümlədən bu, belə deyək, bu məclislər, bu təqdimatlar elə belə
başa gəlmir və bu tədbirdə böyük əməyi olan yenə hər dəfə əziyyət çəkən bizim dəyərli Qazaxlımız, dəyərli eloğlumuz Şair Rayət Əlini var ol deyirəm. Canın sağ olsun. Allah sağ uzun ömür, can sağlığı versin Rayət Əli. Nə yaxşı ki varsan, nə yaxşı ki bax belə gözəl insanların üzə çıxmasında, tanıtmasında iştirak edirsən. Ona görə də sənə həyatda uzun ömür, möhkəm can sağlığı arzulayıram. Və o cümlədən bugünkü günü bu məclisdə belə deyək, həqiqətən də böyük əziyyəti olan və bu məclisdə belə deyək, öz xeyirxahlığını əsirgəməyən bu çayının dəyərli oğlanları var. Çaylı Xəyyam, təbii ki Qazağımızın dəyərli oğlanlarıdır. Çaylı Xəyyam, bir də Kərəm müəllim Axundov var. Hər ikisinə çox sağ ol deyirəm, var olsunlar ki bu tədbirin ərsəyə gəlib təşkil olunmasında onların da böyük əziyyəti var. Allah onları da var eləsin. Nə yaxşı ki Qazağımızın belə oğlanları var ki, həmişə belə günlərdə, belə məclislərin, belə tədbirlərin ərsəyə gəlməsində həmişə zəhmət keçir, əziyyəti olur, var olsunlar. Və o cümlədən hər dəfə biz belə deyək, Rayət müəllimlə bu həyatda ilk dəfə deyil, biz bir neçə dəfə bu həyatda olmuşuq. Elə ilk dəfə yadımdasa səhv eləmirəmsə, Rayət ikimiz mi gəlmişdik ilk dəfə görüşməyə? Ondan sonra ona ilk dəfə gəlmişik, bəli. Və hər dəfəsində bizim əziyyətimizi çəkən bu ev sahiblərinə, başda Məhərrəm qardaşımız olmaqla bütün ailənin hər bir üzünə çox sağ ol deyirəm, var olasınız, əziyyətiniz həmişə belə gözəl məclislərdə olsun. Bir daha təşəkkür. Çox təbrik olacağız. Baxın, gözəl bir mahnutsa, hamı rəqsə də bitirir. Buyurun xanım, buyurun. Teşekkür ederim Rayət müəllimə söz verdiyinə görə. İlk öncə mən təşəkkürümü Sada Qazaxlıya təşəkkür edirəm ki, məni bu gözəl məclisə dəvət edibdi. Mən Rafael müəllimi Facebookdan izləsəm də, ancaq belə yaxından tanımırdım, bilmirdim, görməmişdim. Ona görə də ilk öncə öz salam şiirimlə sizləri salamlamaq istəyirəm. Səsləyirəm mən səni, billəm qəlbə tən səni. Daim görüm şən səni, salam ürəyim mənim. Yazmasam salam sənə, dünya dar gələr mənə. Ürəyim deyir sənə, salam ürəyim mənim. Deyəndə salam mənə, tez gəlir ilham mənə. Sənsən arzu, kan mənə, salam ürəyim mənim. Əzizim, bunu bil ki, budur sözümün ilki. Salam pulla deyil ki, salam ürəyim mənim. Salamda var bal dadı, salamla qohum yadı. Salam Allahın adı, salam ürəyim mənim. Əzizlərim, bildiyiniz kimi mən indi kitabı almışam. Məndə Rafael müəllimin şeirləri olmadığına görə mən də istəyərdim ki, əvvəla bir mahnı oxuyum sizlər üçün. Gəl gedək Qazağa bir salam verək mahnısını oxuyum. Dalınca da mənim Qazağım sözləri Rafael müəllimin olmaqla onu istəyirəm sazla müşayiət eləsinlər. Mən də oxuyardım. Buyurun, buyurun. Meydan sazı. Təşəkkür edirəm.
Çox sağ olun. Mən istəyirəm ki, Rafael müəllimin sözlərindən, düzdür, mən əzbərdən bunu əzbərləməmişəm. Yəni, bu kitab mənə təzə çıxdı. Mənim qazağım. Görək Samir bəydən bir xahiş eləyək. Görək bunun nə üstündə oxusaq yaxşı olur, yoxsa muğam oxuyaq. Muğam eləyək. Söyleyeceğim.
təşəkkür edirəm. Gülməmməd doktora söz vermək istəyirəm. Gülməmməd doktor, siz daha bugündən olduğunuz poeziyadan. Buyurun. Çox sağ olun. Hamınızdan xoş gəldiniz. Belə rəhbəriniz ağrımasın. Mənim üçün çox xoş ki, bugünkü günü hamınız bu məclisdə, bu evdə o qadarsınız, var olasınız. Belə rəhbəriniz ağrımasın. Xaloğlumu da təbrik edirəm bugünkü münasibətlə ki, onun ikinci kitabı işinizi görüldü. Çox şükür. Kitab çıxarmaq, kitabı nəşr elətdirib çıxarmaq, ərsə gətirmək heç də asan iş deyil. Bu işdə əməyi olanların hamısına öz minnətdarlığımı bildirirəm. Var olun, sağ olun. Sağ olun, çox sağ olun. Siz gələn ayaqlarınız yorulmaz. Sizin alnınıza bir dənə şeir yapmış. Deyirəm, qardaşdır, yaxın qohumdur. Bizlərə sirdaşdır, ürəkdir dostlar. Axtarar gözlərim sağı sormu, hər yerdə bizlərə gərəkdir dostlar. Açılan süpürənin qonağı olar, dar gündə dostumun dayağı olar. Ha desən ha verər, sorağı olar, dostluq binasında dirəkdir dostlar. Hər zaman bir-birini axtarar gəzər, qulaqlar başında məclislər qurar. Dostlar dost şəninə badələr qurar, eyib ki azarıb seyrəşdir dostlar. Rəfaət sözündə hər an haqlıdır, dostluğu anların çox maraqlıdır. Biraz ərşəcöyün dəliqanlıdır, biraz da əlimdir, kövrəşdir dostlar. Sağ olun dostlar. Çox sağ olun, çox sağ olun. Şahid, var olcunam. Eydən amadan əksik olmayılan, həmişə belə yaz yarat, yaşa. Qaynar bulaq, bulağın qarşısına səs çəkmək olmaz. O bulaq, qoy həmişə çağlasın. Çox hörmətli təlimə iştirakçıları, əziz dostlarım, mən bir şeydə xüsusi vurğulamaq istəyirəm ki, bütün bu tədbirlərdə həmişə bizim əziyyətimizi çəkən, pərdə arxasında qalan, amma bütün işləri öz çiynləri üzərində çox maharətlə yerinə yetirən Asif Zöhrə baba xüsusi şəkildə minnətdarlığımı bildirmək istəyirəm ki, sağ olsun ki, həmişə bizim yanında olubdur, həmişə şairin yanında olubdur və inşallah gözəl bir də tədbir ortaya çıxacaqdır inşallah Allahın köməyi ilə. Bir daha hamınıza çox sağ ol deyirəm, bugünkü təqdimata gəldiyinizə görə təşəkkürümü bildirirəm, çox sağ olun deyirəm. Həmişə gözəl tədbirlərdə, gözəl məclislərdə olasınız və Elnur müəllim bəyə xüsusi vurğuladı, onu mən bir dəfə təkrarlamaq istəyirəm. Qazağımızın mərhəmətli, səxavətli olanları var olsun. Xəyyam Çaylıya buradan mən çox sağ ol deyirəm. Bizim Qazaq Olimpiya kompleksinin rəhbəri Kərəm Axundova, Kərəm müəllimə çox sağ ol deyirəm ki, qonaqlarımızı xüsusi olaraq qarşılamağında bizdən yaratılmış dəstək oldu, gözəl otellərdə yerlər verdi, yeməklə təmin elədi və təkrar da olsa yenə deyəcəm, Rauf müəllimə bir daha çoxlu Çaylı kənd adından, Qazaq mahalı adından çoxlu şəkillərimizi bildirirəm ki, sağ olsun ki, o da bizim gözəl şairimizə dəstək olubdur. Məndən haralısan, soruşan dostum, şairlər diyarı Qazaqdanam mən, nəğmələr qoşmuşam gözəl yurduma. Damcılı deyilən bulaqdanam mən, zirvəsi dumanlı bil dağları var, gözəllər yığmağı bulaqları var, ceyranlı cürlü oylaqları var. Köhnə yurd yeriyəm, yaylaqdanam mən. Vurğunu yad edən göyəzənim var, süssənlili sümbüllü bir düzənim var. Toylarda sona tək bax süzənim var, nəğmələr oxuyan bulaqdanam mən.
ateşi sönmeyen ocaktanam ben. Güneşli gecesi aylı, cennet misallısan ayana çaylı. Sen görme istesen şair Rafail'i, qazağa söykəkli oymaqdanam mən.